Salam, hörmətli Ütüb Açıq 9 izləyiciləri, istəyirəm yenidən xoş gəldik. Bura Gəncə şəhəridir. Gəncə şəhərində Seriş qəsəbəsində 500 torpaqda bir zal, iki otaq olan bax belə bir həyət evi satılır. Qiyməti 32.000 manatdır. Qiymətindən mütləq razılaşma olmalıdır. Hal-hazırda otaqlardan birini göstərdim. Otaqlar eyni zamanda zalın ölçüləri 6'nın 4'ədir. Bura isə zalıdır. 2 qat kubiklə hörülüb, kürsülüdür. Qiyməti 32.000 manatdır. Qiymətindən yenə təkrar edirəm. Mütləq razılaşma olmalıdır. Burası ikinci otaqdır. İkinci otağında ölçüsü 6'nın 4'ədir. Bax, bu cürdür. Deməli, bu həyət evin Seviş qəsəbəsinin elə də içərisində deyil. Küçənin üst tərəfindən 11, aşağıdan isə deməli 20 marşrut işləyir. Buram hal-hazırda mətbəğini görürsünüz. Mətbəğin üst tərəfindən, yəni qarşıda gördüyünüz qapıda düşövoydu. Ev telefonu var, sənədi sərəncam, mütəhiz bağışlayın. İlkin sənəd eyni zamanda arxiv arayışı var, bura isə zalıdır. Hörmətli YouTube və TikTok izləyicilərim, mənim telefon nümrəm profillərdə var. Bura isə navisin alt hissəsidir. Dediyim kimi 5 sotda yerləşir, badvalı var. Bax, bura bu zonadır. İndi hamamına keçirəm, kolonka sistemidir. Bax, bura hamamıdır. Bax, necə görürsünüz, bu cür də var. Dediyim kimi, qiymətim 32.000 manatdır. Qiymətindən mütləq razılaşma olmalıdır. Bura isə, bax, belə bir mini otaq var. Əl damı kimi, eyni zamanda otaq kimi başa düşmək mümkündür. Bax, bura deməli, o həmin iki otaq bir zala aid deyil. Yəni, o videonun əvvəlində dediyim həmin otaqları nəzərdə tutdum. Bura isə baxçasıdır. Baxçasında təxminən 15-dən çox ağaç növ var, 15 ədəddən çox ağaç növ var, 2 ədəd su bakı var, gördüyünüz kimi su, işıq və qaz xətlərinin çəkilib, yəni evdə hal-hazırda yaşayış yoxdur, indi isə evin xarici görünüşünü göstərirəm. Qiymətim 32.000 manatdır, qiymətində mütləq razılaşma olmalıdır. Sizlərə uğurlar.